İmamımız Allah benim daha kardeşimizin ad günüdür. Teşekkür ederim. Elbette güzel gündür. Kanlı Noruz Bayramı nasibine tabrik ediyorum. Aile bir insanlık ya, sevmeden kendim. Nerede adamdır, çok dikkatli adamdır, dikkatli adamdır. Ve sevim. Zirvelerde kara dönmek çetindir. Olur peki boşalmalar ne var ki? Kaya olçu, kartal konsun başına, sehralarda taş olmana ne var ki? Aşık olan çeker nazı naz kimi, teper olsa qarı gezer kız kimi, sahlıyorsa teraveti yaz kimi, bak beləsiz kocalmana ne var ki? Könül gerek məhəbbətdən güc ala, sevən ürək, sevə sevə kocala, oğul olu düşməniyle öc ola. Öz ömrünün baş almağa ne var ki? Nadanların ölməsi çətindir. Nahaq sözün deyilməsi çətindir. Şamsdan bəlli, bucaların əyilməsi çətindir. Əyilməklə ucalmağa ne var ki? Ayağa dokunma ya,
girmələrin qarabində. Bu mu dünyanın vəfası? Çəkilməz olur cəfası. Mənim dərdimin dəvası yarı səndə, yarı pirdə. Şehlər nöqtələrin çinarlar nidan, bənövşə misramın vergili olsun. Dərman lazım deyil ağrısa canım, məlhəmin ən zərif çiçəklər olsun. Rüstəm məlum haqqında onu deyə bilərəm ki, onun tanıdığımız ilk gündən təəssüratlarımızdan qat-qat qabağa getdi. Yəni, onu həm poeziyaya, həm incəsənətə, həm ədəbiyyata verdiyi qiymət, həm də özünün o düşüncələri ilə doktor. Belə bir gözəl obyekti öz proyekti ilə ərsiyə gətirib xalqımızın istifadəsindən verilməsi böyük olur. Siz xalq adamısınız, siz insansınız, siz bütün insanlara
neyse bir yaxşı bir şey bəxşiləmək üçün çalışırsınız. Və bahar bayramıdır, bahar günü münasibətini hamısı ürəkdən təbrik edirəm. Və bu baharın gözəl günlərinin birində Nail qardaşımız da dünyaya gəlməsi, elə bilirəm ki, tək onların ailəsi üçün deyil, onları sevən qohum əqraba və dostlamışlar üçün də bir sonradan böyük bir sürpriz oldu. Elə tanıyan günlə biz Şəmsdən bayılan birinci İmran doktoru tanıdı. Sonra bunun ailəsinin bütün üzvlərini tanıdı, qardaşlarını tanıdı. Rəhmətli atasının yubileyində iştirak elədi, Allah qəbul edə bilməsin. Və onda da hiss elədi ki, o kökü üstədikdə, yəni o kişi, Hümbət kişi, elə kişinin bax belə qürurlu ufaklar olan vətənimiz üçün, elimiz üçün, obamız üçün, o yuqarını qurunu sındırmadı. Mən 15 yaşında, 20 yaşında elə bilirdim ki, 40 qocalıqdır. 60'a çatmışam, ancaq başımda uşaqlıq həvəsi hələ qalıbdır. Elə bir dünəndir, çiğnimdə çanta, o Göyçən mahalında dərsə getdiyim. Elə bir dünəndir, bir qamış atda, nəzir qamçı vurur at səhətliyim. Hiss edə bilmirəm yaşımı neyim. Ürək o ürəkdir, həvəs o həvəs, gah arana düşür, gah dağa meydim. Nədir qəlbimdəki bu döyüklər bəs? Elə bir dünənin uşağıyam mən. Bu yeşkə həvəsə bəzən gülürəm, ancaq qınamıram özümü bəzən. Axı, nə yatdım ki, nə yuxu görəm. Odur bağ, küsədə qopur bəlbələ. Uşaqlar oynaşır, dırmaşır dama, mən də onlar ilə tutub ələlə qaçmaq istəyirəm uşaqlığıma. İstərəm gizdən paç oynayım yenə. Başıma götürəm çölü, çəməni, elə gizlənim ki, düşüb izimə heç tapa bilməsin. Qocalıq mənim. Ancaq yaş özünü göstərir hərdən. Ürəkdə çox gizli döyüntülər var. Küçədə, bazada tövşəyəmdə mən sanıram, yoxuşdur, daşdır günahkar. Çöldə balalardan geri qalanda, neynəsi bu yoxuş, bu daş, bilirəm. Amma gözəlliyə heyran qalanda, özümü oğlumla yaşıq bilirəm. Nail qardaşımızın timsalında Qurbanovlar ailəsini sağlamaq istəyirəm, bayda qaldıran. Allah onların həmişə şad günlərini bizim iştirakımızla həyata keçsin, həmişə şad günlərə gedişək. Ha!
gözəl sözlər hamısı nail qardaşımızın ünvanlarıdır. Biz burada hamımız qardaşıq şübhəsiz. Amma nail qardaşımız necə deyərlər, doğma qardaşı İmran doktor. İmran doktora deyirəm söz verək. Həqiqətən də gözəl bir gündür. Səhvəyələrdiyiniz kimi gün baharın ilk günü sayılır da. Bahar bayramımız, Noruz bayramımız, qədəm qoyub günlərimiz. Göçədə həmişə 22-si qeyd edirdik. Arzu edirəm ki, bu önümüzdə gələn bu il hamı ailəsi üçün, özü üçün şəhərdə olsun, xeyri bərəkətli olsun. Şəhərdən, xıdırdan, baladan uzaq olar. Qran restoranının ikinci mərtəbəsi hazır olubdu. Görürsünüz, gözəl mənzərə, geniş zal, oynamaq üçün yerimiz, musiqi üçün hər bir şərait, yemək üçün hər bir şərait. Onu Rüstəm müəllim gözəl yaradıqdır. Mən çox xoşuma gəldi, bəyəndim. Buna xeyirli, bərəkətli olsun. Buna burada həmişə musiqi səsi gəlsin. Gözəl insanların yığıncaqları keçirilsin. Ad günləridir, nişanlardır, başqa tədbirlərdir. Yansı burada həmişə gür səs gəlsin, musiqi səsi gəlsin. Həmişə ocağın qaynası. Buna arzu edirəm. Xeyirli, bərəkətli olsun. Və əsas məsələmiz bu günlərin Nail qardaşımızın ad günlərini deyirik. Nail həqiqətən də, yəni, qardaş kimi yox, biz dost kimi. Nailin gözəl qəlbi var, gözəl yoldaşlığı var, nə deyim, gözəl sözlüyü var, gözəl ailəsinə, qohumlarına, qardaşlarına gözəl münasibəti var. Yəni, axırıncı son qəpiyini xərcləməyə hazır olurlar ki, öz dostu üçün, qardaş üçün, bazı üçün son qəmini belə keçdirir. Xəstə gəlməz, elə bir insandır. Bu gün də mən Nailə arzu edirəm. Arzu edirəm ki, bu canı sağ olsun, birinci növbədə. İnsanın canı sağ olsa, həyatda hər şey var. Can sağ olmayan yerdə demək olar, heç nə yoxdur. Və bu sağlam həyatı ailəsinlə bir yerdə, övladlarınla bir yerdə, qardaşlarınla, bacılarınla, qohumlarınla, dostlarınla bir yerdə şən və mehriban sona versin, üç rəqəmli, bir rəqəmlə. Mən onu arzu edirəm. Arzu edirəm ki, bu neyim, nə qayrım deməsin. Həyatda həmişə dostlar yanında olsun, qardaşları, qohumlar yanında olsun. Həmişə fərəhlənsin, gözəl fərəhli, xoş bir günlə keçirsin. Mən onu arzu edirəm. Sağ ol, adam, sağ ol, sən sağ ol. Quzu otardırım, dağlar açdırım. Deyə alaşıqdan uzaqlaşdığın, dumanda çiskində yolu saçdığın dərə, təpə düz yadına düşübdü. Qardaş məzlisidir, qardaşın haqqında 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 Yəni, bizim mehribançılığı tərəfindən baxanlar üçün örnək olsun. Allah qəhəməsində Allah sağlar etmişsin. Bəli, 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 bəli. İnşallah keçirlər yavaş-yavaş. Qardaş, canı salamat olsun, can sağlar arzu edəcək. Qalan şeylər qədər. Ayrılırsan canandan
Her kim seni görse şayet. Küsürlər barışırdı. Küsürlər barışırdı, bəli. Ən gözəl bir gündü. Nə qədər bu bayramın gözəlliyi hiss olunsa da, amma kənddəki o dad, o ləzzət tamam başqa cür həmişə xəyallarımıza indi çevrildi. Deyir, səbəbsiz quş da uçmur bir budaqdan bir başqa bir budağa. Hər bir deyir, yığıncağın, hər bir təşkilatın, hər hansı bir gözəlliyin bir səbəbi olur. Səbəbkar bu günləri əlbəttə ki, Nail müəllimdir, Nail qardaşımızdır. Mən də qoşuluram o xoş sözlərə, o xoş arzulara. Nail müəllimə mən də can sağlığı Allahdan arzu edirəm. Və bir balaca əlavə onu eləmək istəyirəm ki, mənim həmişə bir özümə məxsus bir fikrim var, onu səsləndirirəm. Deyil, soruşdular ki, qardaş mı yaxşıdır, dost mu? Bu hər qardaş həyatda qardaşınla dost ola bilmir. Bu dost qardaşı qardaşın əlindən alan bir məfhumdur. Bu günləri mən həmişə onu ilk dəfə də düzdür tanışdığımız qısa müddətə təsadüf elədirsə də nə qədər çətin və bir o qədər də asantlıq var. Çünki Allah var eləsin, el, oba, doğmalı bir istilik var da o insana daha da ruh verir ki bu sözləri deyə bilir. Amma mən ilk görüşəndən həmişə onu elə bil ki, əksini bax bu qardaşlarda, bu gözəl axsaqqallarda, elimizin, obamızın doğrudan da fəxr eləyən oğullarında gördüm. Qurbanovlar sülaləsini davam edətdirən nəsil kökü. Baxdım, ilk dəfə tanışdıqda heç bilmədim ki, bir məclisdə üç qardaş oturur. Allah sizi var eləsin, ay nail. Sizə can sağlığa. Və ondan sonraki qalan Allah verən nə qədər ömrümüz varsa da bütün arzularınız için olsun. Amin. Və dostlar həmişə ətrafınızda və siz dostların ətrafından əksik olmayasınız. Doğum günün yenə mübarək olsun, ay qardaş. Sağ olun, çox sağ olun. Mən sizə can sağlığı, uzun ömür arz edirəm. Ailənizdə səadət istəyirəm. Və o gözəl balağından da inşallah qismət olsun. Bu 18-ci ildə bir dənə nəvə səsi eşidəsən. Amin. Gözəl nəvə səsi eşidəsən və evində ingə səsi olsun. Var olun qədəsi. Sağ olun. Bayramınız yerə mübarək olsun. Çoxdandır ki, ürəyində bir arzum var. Oğru olmaq istəyirəm. Amin. İnsanların arasından əqidəsiz adamları, vicdanlı tuba saxan adamları oğurlamaq istəyirəm. Bu torpağın gündən günə niyə artır dərdi, gəmi, dövlətlərin arasından sərhədləri oğurlamaq istəyirəm. Axı nə iş görmüşəm ki, oğurluq da iş divarı,
mən anamın sifətinə baxsız düşmüş qırışları oğurlamaq istəyirəm. Birisini yıxmaq üçün ikisinin ünfətini, insanların ürəyindən hər kinini, nifrətini, öz xeyri üçün bundan ona, ondan buna satanları, iki sevən arasından o üçüncü adamları oğurlamaq istəyirəm. Ara baxır, o taydan da insan baxır, bu taydan da insan baxır. Neçə milyon gözyaşlı əzizimi, o həsrətli Təbrizimi oğurlamaq istəyirəm. İndi bütün növbətlərdən məzlumların aslarını yad torpaqda yatıb qalan, əsrlərin arxasından qollarını çarpıb qalan Kərbaladan Füzulinin, Hələbdənsə Nəsiminin məzarını oğurlamaq istəyirəm. Həbslərdə yatıb qalan həqiqətin haq qızını, müharibə deyənlərin saq qızını oğurlamaq istəyirəm. Nə gizlədək, bilir hamı. Tonqal çatıb yandırırlar bıçağını. Mənim qəlbim deyir ki, bir el misalını yadına sal. Oğrudan oğruya halal. Prometey oğurlayıb insanlara verən odur. Oğurlamaq istəyirəm. Lap qəzəbi tutsa belə, yerin mənə, göyün mənə. Nə deyirsin, deyin mənə. Oğru olmaq istəyirəm. Oğru olmaq istəyirəm. Var eləsin deyir. O səmiyyəti siz bağlarsınız. Mən nəyə gəlirəm ki? Heç bir zaman mən sizləri özümdən ayırmıyordum da ayrılıq deyirəm. Bax gəlir, aramıza bəlkə də girə bilər kimsə. Amma girsə də ki, mümkün. Çünki bu ölkəm düyünlənmiş bağ. Bu heç bir zaman dağıtılırsa... Kimlə bugünün arasına qarab kim girə bilər? Amin gəlir. Ailənizin sağlıq. Allah bağlı. Bağdadan yola çıxar. İz deyilən yola çıxar. İzinizə salamı var. Hakim ödəşi öz üstündə. Muz babalı öz üstündə. Qəbul edək öz üstündə. Çıxın bizə salamı var. Yaxşı variantı Sovet variantı. Bizim uşaqlıq dövrümüzdə. Çox maraqlıdır ki, dramatik rolu oynayan, yəni Kuravyovu idi, komediya rolu oynayan. Rabinza Kruza düşü Adiyə, ailəlikin işləsi çox ətrafda tək qalıb, bir də baxıcı bir dənə qarışqın idi. Ovucuna bir ovuc qum tökür, qarışqanın üstünə gör ki, qarışqa onun arasından çıxır. Bir ovucda, çox gözəl metaforadır. Bir ovucda qarışqanın üstündə qum tökür, gör ki, çıxdı oradan. Bir ovucda üstündə çıxdı, deyir ki, yaşamağa dəyər. Müstəv, xeyirli olsun, qardaşım. Çox sağ ol, çox sağ ol. İki ay ərzində, hətta iki ayətdən də azıcın, sən burada biz gördüyümüz bu boş pəncərələr, rayonlar, ruslar demişdin. Sən bunun üstündə bir çəkiyən kimi dedim ki, akustik səs. Nail qardaş, onda sənə canı söyləsin. Biz səmən yenə də üçdən çox insanları birləşdirən olur. Bizim burada olan insanların hamısı ilə kəsən mən üçdən adil insanlara. Yeganə insanlar ki, yazmışam, abi. Adım da yazmamışam, yazmışam, abi. Deyirəm ki, sən. Nailin 2001-ci ildə tanışır. Eyni zamanda doktorla 2001-ci ildə tanışır. Nail, Allah sənə canı söyləsin. Allah ömrünü uzun edəsin, Allah ürəyində istədiyim, yedən ki, mənə istəyir, və hər insan ürəyində istəyir, və tüm insan arzulur. Allah sənə qismət edəsin ki, o arzuların həyata keçsin. Və bu işdə sənin yolunda olan, yolda sənin ətrafında olan insanlar var, da qardaşlar var, dostlar var. Allah anamızın canını sağırlasın, Allah aklımıza rəhmət edəsin. Allah sağlıcı sağlayasın. Allah ömrünüz uzun versin. Müstəv, sənə sağlıq. Nail, sənə sağlıq.
Allah razı olsun dostlarım, burada olan dostlarım, kardeşlerim, burada olmayan, kenarda olan insanlara, yani bizim insanlara sağlığına. Tüm ajansın verdiğini yapalım. Lan sen tebrik edin. Allah seni var eylesin. Sen bizim yani ki değerli kardeşsin, değerli neslin nümayəndəsisən. Senin etrafında olan insanlar hamısı senin gurur duyur. Çünkü sen öz hərəkətinle, sen öz davranışınla, sen öz səmiyyətinle her birimizin hürmətini kazanmışsın. Ben Allah'tan arzu edirəm ki, bizim bu zəfərlər davamlı olsun, axarlı olsun ve inşallah biz Aşırdan başlayan qələbəmizi Qarabağımızla, İrəvanımızla, Göçəmizla, Zəngəzurumuzla, Qarabağımızla Mən inanam ki, o cürdə olmalıdır. Yəni ki, Türk halkı dəniz kimi həm qabarır, həm çəkilir. Bəli, bugün bizim qabaran vaxtımızdır. Bir çox qələbələrlə bizi dünya sübut eləcəkdir. Bəli, biz Türk'ük. Hər birinizi var eləsin Allah'a. Hər birinizin bu bayramınızı təbrik edirəm. Yeah.
salam mələkim. Ədli adil əyləşən taxta salam mələkim. Küllü aləm bir ola, bir anı əylədənməz. Vaxt bir Allah görküdür. Vaxta salam mələkim. Haqqa salam mələkim. Özünüzə, duzunuza, çörəyinizə, süfrənizə, sazınıza, sözünüzə salam mələkim. Sazdan olanlar bizdəndilər, bizdən olanlar sizdəndilər. Yenə zirvələrin həsrətində qal, sel qovdu, araya düşdü qalmağa. Bir ocaq başında bir isinməsək, siz kimə gərəksiniz, biz kimə gərək? O ocaq başında isinmək üçün mən də bir xanım olaraq hər zaman istəyərəm ki, bəli, yurdum belə dəyəri yurtdaşları ilə sazımızı saz kimi qoruyaq, sözümüzü söz kimi qoruyaq. Təbrik edirəm Nail müəllim və bilmədim, dedilər ki, bir göyçəlilər bir yerə yığışırlar. O yurdun insanlarının beşi başında saz çalınır, saz çalınır. Mən o insanların hər birinin, o yerin obanın hər birinin qızıyam. Sovqatımı qəbul edin. Sovqatlı payəli kişilər, kaş adınıza layiq ola bu yaralı kişilər. Hər niskili bilərsiniz, hər müşkülü bölərsiniz. Siz ayrı kişilərsiniz, var olun ayrı kişilər. Əkin, biçin aylarında, ip attırmaz öylərində, oğul, uşaq toylarında, kepkası ayrı kişilər, var olun. Var olun ayrı kişilər, sağ olun ayrı kişilər. Qəlbiyyum bayram münasibətlə hamınızı təbrik edirəm. Rüstəm Məli, bu ocaq xeyri bərəkətli olsun, düğün açılışını elədik. Allahdan arzu edirəm ki, həmşə qonaqlı qaralı olsun. Qəlbiyyum də qardaşımız Nailin ad günüdür. Allah rəhmət eləsin, rəhmət ümmətəmi. Bu, övladlardan əsr kişi çörəyidir. Bunlar and içərlərlər ki, biz kişi çörəyidir. Alın tərinlə döyülür, belə güldən olanlar dünyaya gətirir, döyülür, tərbiyə edir. Bir də biz o dostumuzu qeyd edirik, onun ad gününü qeyd edirik. Bu Qurbanovlar, bunların tayfası böyük bir tayfadır. Bunlara Göyçədə, Nərmanda baleylər deyirlər. Baleylər bildiyiniz kimi, indi bunların familiyası Qurbanov olmağına baxmıyor. Səfiyar müəllim Musayevlə bunlar həmşahı var, bir tayfadır var. Eləcə də Namik burada Aslanov, bunlar hamısı bir tayfadırlar, əmə olurlar. Yəni, bunlar bu ocaqdan çıxan oğlan belə olmaz. Bunların, mən elə biləm ki, mənfi cəhətlər olmaz. Nail, bir daha səni təbrik edirəm, qardaş. Deyilən arzuların hamısına qoşulmuşam. Və arzu edirəm ki, bu gözəl baraların toyunda səni təbrik edək. Sənin o yuvarlaq ad günlərini qeyd edək, ətrafınla, qohumlarınla, dostlarınla bir yerdə. Allah canını sağ eləsin. Həmişə biz görüşəndə stolumuzun üstündə araq turbası olsun. Yəni bu xeyir işin, xeyir əlamətin görünüşü olsun. Bu yer həm sizin yox, həm də bizim hamımızın oldu. Artıq bizim bir oturacaq, duracaq yerimiz var. Çox sağ olun ki, ilkin də Nailə bağlı tədbir təşkil elədik. Nail, sənə uzun ömür, can sağlığı arzulayıram. Sən, atalar misal var, deyir ki, dostumu göstər, kim olduğumu deyib. Yəni, burada belə bir insanlar yığışır ki, artıq istənilən bir dostu göstərsən sizin haqqınızda nə varsa onu deyə bilər. Bugün lazım olsa bura minlərlə adam yığmaq olardı, minlərlə adam gələ bilərdi. Amma burada bugün say seçmək ən yaxın olanları gəlibdi. Ona görə sağ uzun ömür, can sağlığı arzulayıram. Ətrafın həmişə belə geniş olsun. Həmişə biz də yanında olaq. İnşallah həmişə bizlə olasan, yəni... Heç vaxt yanımızdan əsək olmuyor. Amin. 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 Heç təbrik edirəm. Həmşə alınızda olun. Oh,
Xanımdandır bəli, məni tərifləmişsiniz, mənə xoşluqlandırmışsınız. Mən sizin hər birinizə aylarınızdan öz təşəkkürümü bildirirəm. Düzdür, bugün bizimlə olan dostlarımız da var. Onların rəyi bizdəndir. Onlara da salamlayıram. Çox sağ olsunlar ki, məni təbrik edirlər.